Kərim Abbasova ağır zərbə. Hamısını oğradılar qardaş, hamısı getdi. Məşhurun avtomobili yarıldı. İrandaydım, mən dincəlirdim, istirahatdaydım. Bir de gördüm ki, anam gecə saat 2-nin yarısı mənə yazdı ki, oğlum maşını sındırıblar, maşını təmiz aparıblar. Gece 2-nin yarısı mənə yatmağa hazırlaşır, ama o ki SMS'in səsi gəldi, durdum ayağa, səhərsi mindim, gəldim Bakıya. Bahalı avtomobilindən əsər əlamət qalmayan Kərim soyuldu. Gəldim gördüm ki, maşımın yan şüşəsini sındırıblar, arxaya baxmağa yan şüşəsini sındırıblar, güzgüsünü sındırıblar, şüşəni sındırıblar. Maşının içində olan o güzgünü sındırıb aparıblar. Planşetim getdi, bütün mini disklərim getdi. Məşhuru ən çox yandıran isə mahnılarının yer aldığı planşet və disklərinin oğurlanması oldu. Siz fikirləşin ki, onları bir-bir yığmaq, o mahnıları bir-bir yığmaq mənə çox bir ölümə bərabər bir şeydir. Yəni, hər şeyimi apardılar da maşından. Yəni, bir dənə çox disklərim əlvə, o diski neyvə gəliksən? Adama sual, yəni neçə illərin, yəni mənim 15 ildə profesional səhnədəyəm, 15 ilimin materialı getdi hamısı. Müğənninin başına gələn hadisə xeyli sual doğurdu. Nəsə, mənim gözüm su içmədi bu oğurluqdan, qardaş. Heç gözüm su içmədi. Polisə falan müraciət eləmədim. Ona görə ki, bildim ki, onsuz bu uzun söhbətdir, uzanacaq, uzun bağırsaq kimi. Orada da bir kamera falan yoxdur ki, çəksin kimdir oğuruyan. Bıraxdım Allahın əvaləsinə. Kərim ilk dəfə şübhələndiyi şəxslərdən danışdı. Belə düşündüm ki, mən bir-iki dənə qonşumuz var bizim, zay qonşularımız. Mən onlardan şübhələnirəm. Ona görə ki, onlar biraz sevmirlər məni. Biraz bir-iki dənəsini deyirəm, ama hamısından söhbət getmir, ha. Bu soyğunu isə müğənniyə nə az, nə çox düz 5000 manat ziyan vurdu. 5000-ə yaxın. Bu da başına gələnləri ATV Maqazini onlarla da bir-bir danışan Kərimin etirafları.